20-ci əsrdə milli mənlik şüurunun oyanmasında, milli ideologiyanın, Azərbaycançılıq təməyyülünün formalaşmasında həkim, dramaturg, publisist və dövlət xadiminin böyük xidmətləri olmuşdu. Bəli, söhbət Nəriman Nərimanovdan gedir. O, 1870-ci il aprelin 14-də Tiflis şəhərində anadan olmuşdu. Doğulduğu və gənclik illərini keçirdiyi Tiflis mühiti onun əqli və mənəvi inkişafında böyük rol oynamışdı. Nərimanov 1890-cı ildə Quri seminariyasını bitirərək, elə həmin il Tiflis quberniyası Borçalı qəzasının Qızıl Hacılı kənd məktəbində pedagoji fəaliyyətə başlayır. Müəllimlər seminariyasını bitirən Nərimanov 1894-cü ildə Azərbaycan ziyalılarının qabaqçıl dəstəsinin yaxından iştirakı ilə Bakıda ilk milli kütləvi kitabxananın əsasını qoyur. 1902-ci ildə isə Odessa Universitetinin tibb fakültəsinə daxil olur və burada inqilabi işlə məşğul olur. 1905-ci ildə inqilab günlərində Nərimanov Odessa'da ilk inqilabi sınaqdan keçir və həmin ildə Hümmət Partiyasına daxil olur. 1909-cu ilin əvvəllərində geniş ictimai siyasi və inqilabi fəaliyyətə başlayır. Həmin ilin fevralında Çar hökuməti tərəfindən nəzarətə alınan Nərimanov 1909-cu il martın 1-də Tiflisdə həbs olunur. 7 ay Metek qalasında saxlandıqdan sonra oktyabr ayında 2 il müddətinə Həşdərxana sürgün edilir. Sürgündə olarkən xeyli yerli qəzetlərdə çoxlu məqalələrlə çıxış edir, inqilabi və həkimlik fəaliyyətini davam etdirir. Sürgün həyatını başa vurduqdan sonra 1913-cü ildə Bakıya qayıdan Nərimanov, Bəsirət, Açıq Söz, İqbal, Yeni İnqilab qəzetlərində qiymətli məqalələr dərc etdirir. 1920-ci ildə Nərimanov əvvəlcə müvəqqəti hərbi inqilab komitəsinin, sonra inqilab komitəsinin və Azərbaycan hökumətinin sədri olmuşdu. O, 1920-ci il sentyabrın 12-sində Şərq xalqlarının Bakıda keçirilən birinci qurultayının çağırılmasının fəal təşəbbüsçüsü və təşkilatçısı olmaqla bərabər Bakıda birinci türkoloji qurultayının çağırılmasında da böyük rol oynamışdı. Azərbaycanca münasib olmayan ərəb əlifbasından latın sistemli əlifbaya keçmək məsələsi ilə Nərimanov hələ 1922-ci ildə məşğul olmağa başlamışdı. Nərimanovun siyasi düşmənləri onu milli təməyyülçülükdə günahlandırmağa və onun xalq arasındakı yüksək nüfuzunu ləkələməyə çalışırdılar. Sarkis, Şatunovskaya və onların əlaltıları onun respublika rəhbərliyindən uzaqlaşdırılmasına nail oldular. Nərimanov 19 mart 1925-ci ildə vaxtsız, müəmmalı şəraitdə Moskvada hökumət nümayəndələri ilə görüşdən bir neçə saat sonra dünyasını dəyişdi və Qızıl Meydanda Kreml divarları yanında dəfn olundu. Azərbaycan xalqı Nəriman Nərimanovun xatirəsini əbədiləşdirmişdir. Bakı şəhərinin rayonlarından biri onun adını daşıyır. Bakıda Nərimanovun böyük abidəsi ucalır. Paytaxtımızın ən böyük prospektlərindən birinə Nəriman Nərimanovun adı verilmişdi. Bundan başqa, Nərimanovun xatirə müzeyi də fəaliyyət göstərir. Bugün Nəriman Nərimanovun vəfatından 96 il keçsə də, onun Azərbaycana verdiyi töhfələr əsrlər boyu davam edəcək. Azərbaycan xalqı dahi şəxsiyyətimizi ehtiramla yad edəcək.